Yasamaların icra hükmətinin qoruğu zorlu nümayəndə mənim evimə basqın edərək qapımı söküb. Bu hamısı sosial şəbəkədə əks olunub. Kanalımıza müraciət edən Yasamaların sakini 1-ci qrup Əlil Zaur Seyidzadə bildirir ki, o Əlil olduğu üçün yaşadığı mənzilin piləkənlərindən istifadə etməkdə çətinlik çəkir və bunun üçün də yaşadığı mənzilin pəncərəsini sökərək özünə qapı açıb. Bundan sonra Yasamaların zira hakimiyyətinin əməkdaşları onun mənzilinə məcburi qaydada daxil olaraq qapını söküblər və onu isə 300 manat cərimə ediblər. Əlavə edir ki, icra hakimiyyəti bunun üçün onu məhkəməyə verib və qarşıda onu məhkəmələr gözləyir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən 1-ci qrup əyi Azərbaycan Respublikası Prezidenti cənab İlhan əyi və Vice-Prezidenti Mehman xanım əyi və müraciət edərək bildirmək istəyən ki, Yasamaların icra hükümetinin əfadı olmayan düşmançılığa son qoymağa köməkli etsinlər. İndi mən hər şeyi izah edəcəm bu düşmançılığı nədən irəli gəyib. Mən 17 fevral 2022-ci ildə yaşadığım şəxsi mülkiyyətində bir pəncərənin yerini dəyişərək özümə qapı açmışdım ki, bir ekrandan düşüb çıxmaq mümkün deyildi mənə. Daha rahat olsun ki, mən evinin rahat içərisində istifadə edə bilim. Və fevral ayının 17-si 2022-ci ildə və 2022-ci il fevral ayının 22-sində Yasamaların icra hükmətinin qoruğu zorlu nümayəndə mənim evimə basqın edərək qapımı söküb. Bu hamısı sosial şəbəkədə əks olunub. Belə deyək, mən fevral ayının 24-ü Yasamaların icra hükmətinə müraciət edirəm ki, xahiş edirəm ki, mənim qapı açılması üçün icazə verəsiniz pəncərənin yerində. Və o işi uzatdılar. Noruz bayramından sonra mənə cavab gəldi ki, yəni biz sizə pant aça bilməyik, qonşular da və siz də vardır. Bəli, mən də biləyəm ki, burada pantus qoyulması qeyri mümkün deyil. Yəni, birinci mərtəbədə pəkən çox boğaza deyil, orada xərəkdən hər kəsə eləmək mümkün olmur, yəni əyir arabasından. Ona görə. Və eyni zamanda mən bildim ki, yəni arabatan şəraitləri üçün qapı yanıb qalmalıdır yerində. Nəysə, bu yasama mənim icra hükmündə vazalaşmadığını görə bildirmiş ki, başı şəhər tikinti memarlıq idarəsinə müraciət edirəm. Və mən qərara gəldim ki, müqəddəri qapıdan istifadə etmək üçün müqəddəri hərəkətlərlə bağlı Bakı İnzibatı Məhkəməsində müraciət edirəm. Aprel ayının 1-i və eyni zamanda yasama mənim icra hükmündə mənzil mənzərəsinə əsasən məsuliyyət daşıdı ona görə ki, hər bir olan şəxsə lazımlı şəraiti yaratmağa. Ona görə də icra hükmünün qarşısında öhdəlik qoyaraq iddia qaldım ki, qapının təyinatı dəyişərək, yəni ki, pəncərənin təyinatı dəyişərək qapı kimi istifadə olunsun. Belə bir məsələ qoydum. Hər hazırda məhkəmə davam edir, ekspertizaya gedib. Amma bu düşmançılıq bundan bitmədi. Bundan bağlı aprel ayının 15-i yasama və icra hükmətə qərar qəbul etdi ki, mən 300 manat cərimə ödəyim. Yəni, polisin protokol əsasında bu qərar müzakirə olunan zaman mən dəvət olmamışdım. Mənsiz, yəni qərar qəbul etmişdir. Mən bununla yasama və məhkəməsi və apellyasiya məhkəməsinə müraciət etdim. Qərarı, yəni 300 manat cərimə qrupda saxladılar. Yəni, mən ödəməliyəm. Bu bir. Amma deməli, dünən ayın 1-i, avqust ayının 1-i 2022-ci ildə icra hükmətinin nümayəndəsi gəldi, dedi ki, sənə bəsi rəsmi məktub gələcək, güvə, sən ödəməyəcəksən o 300 manatı. Mən təəssüf ki, buna da inanmıram. Və bu azmış kimi, Bakı İnzibatı Məhkəmənin çıxdı qərarzatdan ki, mən müqəddəri məhkəmə gedə-gedə, yəni qapıdan istifadə edə bilərəm. O qərardan Yasamaların icra hükməti apellyasiya şikayəti verib ki, avqust ayının 11-i qapı bağlansın. Yəni bir tərəfdən bura işi uzadırlar. Digər bir tərəfdən mən heç bir şübhəm yoxdur. Hansı mətbuat orqanı, hansısa deyəndə paralel mətbuat orqanı gedib ki, görə ki, mən demişəm ki,
icra etmədi, məndən bir şey olmayıb, pozitiv mən verməmişəm. Amma belə bir müsahibə məndən olmayıb, heç həmin saytın nümayəndəsini də görməmişəm. Çox güman ki, bu da olan bir qurmalarından biridir. Yəni, cənab prezidentin müxtəlif məsələrdən istifadə edərək, müxtəlif üsullardan istifadə edərək, mənə təzyiq edirlər. Deyirlər ki, qapını bağlayım. Yəni, bu qapı nə böyle bir şeymiş ki, cənab prezident? Bir misal çəkmək istəyəm, cənab prezident. Sizin təsəvvürünüzlə 2008-ci ildə Azərbaycan Respublikası beynəlxalq əlvi olan şəxslər hüquqları haqqında beynəlxalq konversiyaya qoşub. Həmin konversiyaya görə dövlətdə əlvi olan şəxslərə lazımlı şəraiti yaratmalıdır. Onun da əsas hissəsi icra hakimiyyətinin orqanına düşür. Üzərinə düşür, yəni qeyd eləməsindən cənab prezident. Bir az həyəcanlıyam, ona görə üzrünü sayın. Yəni mənim məsələmi hər eləmək yerinə daha da bura apellyasiya digər məhkəməyə verilməkli işi uzatsınlar. Bir adamlar məni təzyiq edirlər ki, mən mətbuatda öz fikrimi bildirməyim. Bu insan hüquqlarına zidd olan bir şeydir. Yəni, belə deyirəm, mənə təzyiq davam edir. Xahiş edirəm ki, bu təzyiq mənim müraciətimi, rəsmi müraciət qəbul edəsiniz, rəsmi müraciət kimi və adiyyatı qoluna göstəriş verəsiniz ki, mənim məsələmi həll etsinlər. Hal-hazırda məni, belə deyək, üç məhkəmə prosesi gözləyir. Bir, Bakı Apellyasiya Məhkəməsində avqust ayının 11-də, digəri, indi bir iki saat bundan qalan mənim məktub gəlirdi ki, sentyabrın 6-cı orada Bakı İnzibatı Məhkəmədə həmin məktubatımı mənim çıxışımı qədər qoyması ilə ondan bağlı və digəri də hal-hazırda ekspedisiyada olduğu görə vaxtı qeyd məlindir. Yəni, bu minimum məhkəmə prosesidir. Hal-hazırda bu məhkəmə prosesi uzana bilər. Ona görə xaric edirəm ki, mənim bu yasama və icra hakimiyyətlə apardığı düşmançılığı son qoymağa köməkli edəsiniz.